Müharibə başlayandan demək olar, hər gün bizi bombalayırlar. Əsasən, kasetli mərmilərdən istifadə olunur. Bunu Ukraynanın hazırda Rusiya tərəfindən aramsız hücumlarına məruz qalan şəhərlərindən biri olan Nikolayevin meri Aleksandr Senkeviç bildirib. O deyib ki, müharibənin əvvəlindən Nikolayevdə 56 dinç sakin öldürülüb, 317 nəfər isə yaralanıb. Nikolayev şəhərinin sahəsi təqribən 260 kvadrat kilometrdir. Şəhərdə təxminən 3300 çox mərtəbəli bina var. Hərbi əməliyyatlar zamanı 317 binaya müəyyən dərəcədə ziyan dəyib. 60-a yaxın bina və tikili tam dağıdılıb. Bərpa işləri aparmaq belə münasib deyil. Təkcə idarə olunan qanadlı raketlə vurulan vilayət dövlət administrasiyasının binasında 36 nəfər həlak olub. Onlardan 34-ünün meydi dağıntılar altında aşkar edilib. İkisi isə aldığı müxtəlif dərəcəli xəsarətlər səbəbindən xəstəxanada keçinib. Ölənlərin 4-ü mühafizə xidmətinin əməkdaşı idi. Digərləri isə vilayət dövlət administrasiyasında çalışan adi ofis işçiləri olub. Məsələn, iki qız təsərrüfat məhkəməsinin əməkdaşı idi və binanın yuxarı mərtəbələrində yerləşən məhkəmə ofisində işləyirdi. Bir sözlə, binada olanların hamısı humanitar məsələlər, yəni vilayətdən təxliyə işləri ilə məşğul olurdular, deyə o bildirib. Mer vurğulayıb ki, hazırda əhalinin təqribən 35%-i şəhəri tərk edib. Dəqiq sayı deyə bilmərik, amma daşınan zibilin və istehlak olunan suyun həcmi əsasında müəyyən qənaətə gəlmək olur. Bu iki parametr əsasında Nikolayev şəhərinin əhalisinin 35%-nin şəhəri tərk etdiyini müəyyənləşdirmək olar, deyə Aleksandr Senkeviç bildirib.